Salam kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə çox asanlıqla hazırlaya biləcəyiniz, ləzzətli, süfrələrinizi bəzəyəcək narlı salat reseptini paylaşacağım. Əvvəlcə 2 ədəd orta boy narın dənələrini təmizləyirəm. Narı təmizləmək üçün belə bir üsul göstərəcəm, bəlkə də bunu çoxunuz bilir. Baş hissəsini kəsib, ağ yerlərini təmizləyirəm. Nar dənələrinin arasında ağ xətlər görəcəksiniz. Həmin xətlərdən zolaq kimi dilimlərə bölürəm. Kəsdiyim hissədən əlimlə ehmalca açıram. Gördüyünüz kimi nar dilimlərə ayrıldı. Və həmin dilimləri bir-bir təmizləyirəm. Bu arada iriliyindən asılı olaraq 3-4 orta boy kartof, 2 və ya 3 ədəd kök və 3 yumurtanı qaynadıram. Soyudub qabığını təmizləyirəm. Kartofu, kökü, yumurtanı sürgəcin iri gözündən keçirirəm. ...250-300 qram olan toyuq filesini tuz atıb qaynadıram. Belə formada xırda doğrayıram. İstərsəniz əlinizlə də didə bilərsiniz. Təxminən 200 qram olan bir iri çuğunduru qaynadıb, onu da sürgəcin iri gözündən keçirirəm. Bir kiçik dəstə göy soğanı da xırda doğrayıram. Göy soğan əvəzinə quru soğandan da istifadə edə bilərsiniz. Ərzaqları hazırlayıb hələlik kənara qoydum. Rahat mayonez vurmaq üçün sıxma torbasına dökürəm. Servis edəcəyim qabın tən ortasına düz bir stəkan yerləşdirirəm. Əvvəlcə qabı biraz mayonezləyib üzərinə sürgəsdən keçirdiyim kartofu tökürəm. Qaşıqla səliqəyə salaraq düzləşdirib, kartofun üzərinə zövqə görə duz, istiot vururam. Təkrardan üzərinə mayonez çəkirəm. İstərsəniz mayonezi və xamanı eyni miqdarda götürüb qarışdıraraq da salata hazırlaya bilərsiniz. Kartofun üzərinə sürgəsdən keçirdiyim çuğundurun yarısını əlavə edirəm. Çuğunduru da hər tərəfə yayıb üzərinə mayonez vururam. Ərzaqları tökən zaman qoyduğunuz stəkan tərəfə daha çox, kənarlarına getdikcə azaltmağınız məsləhətdir. Bu zaman salatınız yarım dairə formasında daha gözəl görünəcək. Çuğundurun üzərinə kökün hamısını əlavə edirəm. Qaşıqla səliqəyə salıb üzərinə duz istiot vurub mayonezləyirəm. Duz istiot və mayonezin miqdarını zövqünüzə görə təyin edə bilərsiniz. Kökün üzərindən didilmiş toyuq filesini əlavə edirəm. Toyuq filesinə qaynadan zaman duz vurduğum üçün təkrar duz səpmirəm. Mayonezləyib üzərinə göy soğanı əlavə edirəm. Soğana mayonez vurmadan üzərinə sürgəsdən keçirdiyim yumurtanı əlavə edirəm. Hər tərəfini səliqəyə salıb, duz istiot töküb mayonezləyirəm. Son olaraq qalan çuğunduru da ən üst hissəyə yumurtanın üzərinə tökürəm. Və üzərinə mayonez vururam. Salatı səliqəyə salıram, hər tərəfini eyni bərabər formada düzəltməyə çalışıram. İstifadə etdiyim qabın kənarları biraz hündür idi, salatı qaşıqla içəriyə doğru çəkirəm ki, qabdan ayrılsın. Son olaraq təmizlədiyim narı salatın üzərinə boşluq qoymayacaq şəkildə düzürəm. Ən üst hissəsi mayonezli olduğu üçün narlar yapışacaq. Qeyd edim ki, bu salata qoz ləpəsi çox gözəl yaraşır. Hər qatına xırdalamış qoz ləpəsi əlavə etsəniz daha dadlı olacaq. Mənim əlimdə olmadığı üçün istifadə etmədim. Tamamilə narla örtdüyüm salatın ortasına stəkanı bura-bura çıxarıram. Ehtiyatla çıxarmaq lazımdır ki, salatınız dağılmasın. Salatın özünü tutub bərkiməsi üçün soyuducuda 1-2 saat saxlamağınız kifayətdir. Salatın iştah açan çox gözəl möhtəşəm görüntüsü var. Göründüyü qədər də ləzzətlidir, əminəm ki, siz də hazırlasanız çox bəyənəcəksiniz. Salat halqa formasında olduğu üçün buna nar bilərziyi də deyirlər. Ümid edirəm videonu bəyəndiniz. Videonu bəyəndinizsə bəyən tuşuna basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın.
Fikirlərinizi, suallarınızı rəylər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşmək diləyi ilə. Sağ olun, Allaha əmanət olun.